Qazaqstanlıq qeyrindaşlar. Şərq Türkistan xəbər agentliyinin xəbərlər proqramında görüşənləri qızğın qarşı alırıq. Gündə təfsili məzmununu diqqətinizə sunuruq. Birləşmiş Dövlətlər Təşkilatındakı ancaq sunuşluq olmayan xalqanca tutqun qılış haqqında təkşiriş elə bardığan xidmət qrupusu Xitayning Şərq Türkistandakı xalqanca tutqun qılış qılmışında tutqun qılınıb yoqab getkən Uyğurları aniqlaş xidmətini qılmaqda ikən. Diplomat xəbər turunun 30 avqust günündəki xəbərdə aytılışca, atalmış Şinjan hökumətinin bildirişçə, Xitay Şərq Türkistandakı türkiy xalqlarına qarşı 2017 ilə ümumiyyətlik tutqun qılışını başlagandan tartıb 2022 yılgıcə cəmi 540826 nəfər kişini sotlagan. Türmügi taşlanğan insanların təqdiri haqqında intayın az məlumat var bulub, Xitayının yeryüzüdə nimi işlərini qılıbatqanlıqını bilgili bulmaydı. Birleşken Devletler Teşkilatı'nın halıqanca tutkun kılıp, izdireksiz gayıp kılıp etişini tekşürüş hizmet grupisi, kişilerini halıqanca tutup durgan hükümetlerine ciddi iltimas sunup alaqa evetudu. Bu hükümetlerinin bununla çokum cevap kaytırışını ve kişilik hukuk depsancılıkını ahırlaştırışını talep kılıdu. Ötken bir yıl işçide Birleşken Devletler Teşkilatı'nın halıqanca tutkun kılıp, izdireksiz gayıp kılıp etişini tekşürüş hizmet grupisi, Uyğurlağı cetişlik 3 dilo doğrusu da pikir bayan kılgan. Bu fikirlerdeki uçurlar atalmış Şinjan'da uzun müddetli kamak cezasına hüküm kılınğanların təqdiri haqqında düşünce verildi. Fikirde bayan kılınğan şəxslərinin hamısı xalqara qanunğa xilap halda xalqanca tutqun kılınıp, türmelerge kamalğan, izdireksiz gayip bolğan insanlarını körsetilgan bulup, dərhal koyup beriş tələb kılınğan. Birleşken Devletler Teşkilatı'nın xalqanca tutqun kılıp, izdireksiz gayip kılıp etişine təkşürüş xizmet grupisi 2018 yılı Atalmış devletini parçalaş yaki milletlerinin ittifaklıqını buzuş cinayeti bilen müddetsiz qamaq cezasına hüküm kılınğan Yalqın Rusunun dilosunu tekşürüp çıkan. Xitay qanda kılıp müddetsiz qamaq cezasına hüküm kılınğanlıqını ispat bilen təminlemegen. Xizmet grupisi Yalqın Rusunun sot ve tutup duruş jarayanı da kanun yardımdan mahrum kalğanlıqına karar kılgan. Xizmet grupisi bayqıgan yeni bir ayran kalarlıq iş Xitay Uyğurlarının nime üçün sotlanğanlığına dair ispatlar bilen təminlemegen. Xizmet grupisi yana Tahrir Qurban Mahmud, Karxanıcı Ekber Esed ve pensiyaga çıkan Doktor Gülşen Abbas'ın dilosunu tekşürüp çıkan. Xitay xalğanca tutqun kılıp, izdireksiz gayıp kılıp etişine tekşürüş xizmet grupisini içkandaq uçur bilen təminlemegen. Xizmet grupisi Ekber Esed bilen Gülşen Abbas'ın çetel bilen münasibeti barlıq üçün tutqun kılınğanlığını mövcerligen. Xalqanca tutqun qılıb, izdireksiz gayıp qılıb etişini tekşürüş xizmet grupisi yana Abdurrashid Toxti, ayali Tajgül Qadir, iki oğlu Ahmetjan Abdurrashid ve Muhammed Ali Abdurrashid haqqındaki fikrini oturğa koyup, ularının keyinki aqibetinin eniqsizliğinden biaram bolğan. Çünkü Xitay tutqun qılınğanlar haqqında hiçqandaq uçur bilen təminlemegen. Xitayning Türkiye'de turuşluq elçixanası Abdurrashid Toxtinin ve Tajgül Qadirinin Atalmış terörlük faaliyetlerine katılışka hazırlanış, cemiyet tertibini kalaymıqallaştırış cinayetinden 16 yıl 10 ay ve 13 yıl kamak cezası berilgenligini aytqan bolsa, atalmış cinayetige alaqadar dalil ispat bilen təminlemegen. Ularning ayıplanış, sotlanış vaqti şundaqla bu jarayonlarning tafsilotları haqida aniq ma'lumot bo'lmagan. 30 avgust kuni xalqaro majburiy g'ayiblar ziyonkeshlikka uchragan kun. Nurgulgan ammaviy tashkilotlar ochiq xat yozib, Xitay majburiy g'oyib qilayotganlarning nima ekanligidan xabardor bo'lishni va Xitayning ularni erkinlikka erishtirishini talab qildi. Xalqancha tutqun qilib, izdireksiz g'oyib qilib etishni tekshirish xizmat grupisi 30 yillik tarixida Xitayning xalqaro kishilik huquq majburiyatiga hurmat qilish qonuniga xiloflik qilganligini bayqagan. Xizmat grupisi Xitayning xalqancha tutqun qilib, tutib turishdagi sistemlik masalasini ko'rsatib Xitayning xalqaro qonunga eg'ir xiloflik qilganligidan andish qildiganligini bildirgan. Xizmat grupisi ba'zi ahvollarda xalqaro qonun qoidaga xiloflik qilib, keng ko'lamda yoki sistemli turmaga qamash yoki erkinlikdan mahrum qoldirishning insoniyatga qarshi jinoyat shakllantirganligini esga solgan. Xitoy hukumati insoniyatga qarshi jinoyat ishlayotdi. Xitoy xalqaro jamiyatning ishonchini qo'lga keltirish uchun barliq tutqun qilinganlarning hammasini qo'yib etishi kerak. Xitay casusları Angliyanın akademik organlarına misli görülmegen dərəcədə qiyinçilik tuğdurmaqda ikən. Times xəbər turunun 27 avqust günündəki xəbərə qarşında bir Xitay casus Kəspi İctimai Əlaqə Tori LinkedIn-nin arxivini qullanış arqılıq
Angliya amaldarlarga dövlətinin məxfiyyətlikini bərsən nurgun pul verdiganlığını və yuqur maaşlıq iş kelişimi bilan təminlədiganlığını aytıb, ularni qayıl qılışqa tırışqan. Beijingin baş casusluq təşkilatının bir axbarat xadimi türlük məxfi uçurlarga, inchiki tijari texnikalarga erişiş məqsədində nurgun təxallus qoyub elib, saxta şirkət qurub, bexatarlik amaldarlarını, xizmətçilərini, bilim insanlarını, akademiklərini nişan qılğan. Qərib bexatarlik mülazimiti özüge Robinjan deb laqam qoyuvagan bu casusnun yaşlarının içindeki düşmən dövlət üçün Angliyanın mənfəətinə qarşı işləyən mol usulluq casus ikənligiga ishonadigan. Onun Xitay Dövlət Bexatarlik Ministerinin Beijingdeki baş mərkəzindən bu fəaliyyətlərini qılıyotganlığı məlum ikən. Bu Angliya Universitetində alayda tunuşluq və barğansıra artıyotgan bir təhdid bulup, Xitay əzəldən görülüp baxmağan dərəcədə Angliyanın akademik orqanlarına qiyinçilik tuğdurmaqda ikən. Vapa xüsusida məşhur alim İbn Muflif İslamiyyətdən ilgirki cahiliyyət əhlinin məşhur sözlərindən birinin Əhdəmge vapasızlıq qılıb yaşığandan çöldə susuz qılıb ölüşünü əla bilmən digərlikini nəqil qılğan. Mana bu vəyi arqılıq cahiliyyət tamğısı besilğan bir cəmiyyətmi kişilərdə vapa xulqının bolğanlığını, hayatının hər bir toqmışlarında vapa əxlaqından ayrılıb olmaydığanlığını təkidləydi. Dərvəqə vapadarlıq şüuri əmli turmuşda rolunu yoxalsa, prinsipallıqı bolmasa, adimilik əxlaqdan ajırsa, sözlənilən amma iş əməldə, hərəkət və tutumda sayısını mı tapqıla bilməyidigan dərəcədə xarakterisizləşsə, bunun cəmiyyətinin yimirilişigə, cəmiyyət əzalarını bir-birigə çetib turduğan mühim halqının üzülüşigə elib bardı. Çünki vəfadarlıq yalğız xuluq və xarakterdən meydanğa kilidigan xislətlə emas, o yana insanın fiil ətvarlarının hamısında yüşürün sayı taşlap turduğan alayda türütge. Adimilik əxlaq mizanında insanın iş fəaliyyətlərinə rəhbərlik qılğıcı şərəf, izzət, uluğvarlıq, subatlıq, iffət, sadaqət, mərdlik, məsuliyyətçilik və şicaət qatarlıq bir qatar əxlaq mizanlarının həydəkçi amili. Atını əvladığa, ananı balığa, balını ailəyə, ailə əzalarını bir-birgə, məhəlləni rayonğa, Xalqni yurt makanğa bağlap turguchi rishta insandiki vapa xulqudur. Ailadan tarkiblangan jamiyatning zanjirsman va qatlamlashgan cho'ng gavdasini mustahkamligichi ul prinsiplardan birimi dal mushu vapa xulqudur. Bir toplumning jamiyat holatida put tirab turishi orqasida mazkur jamiyatning a'zolarida bir-biriga ega chiqish, hamdam bo'lish, uyushish, butunlikni saqlash, asoyishlik o'rnatish qatorliq mas'uliyatlarning o'rindilishi bor desak, bu məsuliyyətlərini barlıqqa kəltürgücü anı xulq, məzgür cəmiyyət roydə yırtız tartqan vapa şuurunun triklik idindur. Oxşaşla yemirlişkə yüzləngən, çüşkürlükkə patqan və parçalınışqa yüzləngən bir cəmiyyət, bir ailə, bir toplum meydanğa kəginədə onun cəvhiri də vapa xulqının hayatiyliqidən şübiyyilinişkə boludu. Vapa xulqıqı tuyunmağan cəmiyyət ülük cəmiyyətdür. Bundaq cəmiyyətdə məsuliyyətçilik eni umumlaşmağan, bir-biriga tartishib yashash, bir-biriga xizmat qilib, bir-birini qamdab yashash engi bo'lmaydi. Bir-biriga muhtojligini o'xshash til, din va madaniyat mansubiyati asosida teng mavjud bo'lib turganligida bir jamiyat, bir millat, bir xalq sifatida qat ko'tarib tura oladiganligini anqirib yashashdek aqlli bo'lgan insoniy ruh yo'qolgan, yo'qsizlashgan, mas'uliyatsizlik bosh ko'targan bo'ludi. Bundaq ruhsiz jamiyatning a'zolaridan Vətən üçün sadaqat, məsuliyyət, pidakarlıq, muhabbət kütüb olsun mu? Burhan Muhammed'nin çəyilini atqan Vətən əhdi namlıq maqalısından eylindi. Davami keyinki xəbərlərimizdə ızıcıl anlatıldı. Bugünkü xəbərlərimiz müşəhədə axırlaşdı. Bizgi vaxt ayrıqınlaş üçün köptün köp rəhmət. Kilər qırdımıq programımız. Görüşkücə Allah'a amanət boğaz ilə.